Fransada isə hayların bütün çirkin əməllərini dəstəkləyən və dünya miqyasında reputasiyasını tamamilə itirən Emmanuel Macron nüfuzlu siyasətçilərin özlərinə yaraşdırmadığı bir addımla tarixə düşdü. İkinci Dünya Müharibəsində Alman faşizmi üzərində böyük qələbədə əsas pay sahibləri sırasında Azərbaycan Respublikası və Azərbaycanlılar da yer alır. Bunu Macron kifayət qədər gözəl bilir. Onlar müxtəlif cəbhələrdə, İtaliyada, hətta Fransada, Avropanın digər ölkələrində əzilən xalqların Hitler zülmündən azad olunmasında yaxından iştirak ediblər. Ancaq siyasi əxlaq normalarından bixəbər, qərb dəyərlərini ayaqlar altına atan, tarixə sayğı duymayan Macron Parisdə qələbənin 80 illiyi ilə bağlı təşkil olunan tədbirdə Azərbaycanın Fransadakı səfirini çağırmır. Görəsən niyə? Aydındır. Sadəcə şəxsi kin və qəzəbindən irəli gələrək. Halbuki qlobal liderlər heç bir halda hissə qapılmamalı, şəxsi maraqlarını arxa planda tutmalı, dünya dəyərlərinə üstünlük verməlidirlər. Macron isə görünür, bu dəyərlərdən bixəbərdir. Tərbiyəsiz və lider adını daşımağa layiq olmayan biridir. O yəqin ki, faşizm üzərinə qələbənin qazanılmasında Azərbaycanlıların misilsiz rolundan kifayət qədər yaxşı xəbərdardır. Əgər xəbərdardırsa, yəqin onu da gözəl bilir ki, Hitler Bakı neftinə sahib olmağı qələbənin əsas şərti adlandırırdı. Müharibə zamanı Fransa müqavimət hərəkatı sıralarında 50-200 nəfər arası Azərbaycanlıların vuruşduğu barədə böyüklərindən bir şey eşitmisənmi, Macron? Bəli, Azərbaycanlılar elə Fransa uğruna da döyüşürdülər. Halbuki fransızlar özləri paytaxt Parisi cəmi 43 gündən sonra Alman faşistlərini təslim etmişdilər. Fransa'nın əvvəlki rəhbərləri bu ölkənin azadlığı uğrunda Qara Partizanlar hərəkatında iştirak edən Azərbaycanlı Əhmədiyyə Cəbrailovu müxtəlif mükafatlarla təltif etmişdilər. Fransa departamentlərindən birində hələ də həlak olmuş Azərbaycanlıların abidəsi yer alır. Ancaq Emmanuel Macron bütün qürurverici anları bir kənara ataraq bugünün prizmasından hərəkət etməklə aşağılıq kompleksindən qurtula bilmədiyi üçün Azərbaycan səfirini bayram tədbirinə dəvət etmir. Güya öz dünyasında Fransanın Cənubi Qafqaz siyasətini darmadağın edən ölkəmizdən qissas alır. Olsun, miskin düşüncəli Macron. Ancaq onu da unutma ki, bizim cavabımız daha sərt və daha ədalətli olacaq.